Nazirlikləri, Ədliyyə, Daxili İşlər Nazirlikləri, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi təqdim edir. İlk gündə bu xidmətlərdən 1200-ə yaxın sakin yararlanıb. Asan xidmətin səyyar avtobusları Aksdafadan sonra Tovuz sakinlərinə xidmət göstərəcək. Orta ixtisas təhsili müəssisələrinə ixtisas seçiminin nəticələri elan olunub. Nəticələr tələbə qəbulu üzrə Dövlət Komissiyasının internet saytında yerləşdirilib.